Yetti Canlı başladı. Tavuzlu bizimledik bu akşam. Benim əzizim. Təbrik edirəm. Çox sağ ol. Sən də gözəl qadınsan, gözəl xanımsan. Hər zamanki kimi səni belə şıq gözəl gördüm. Çox sağ ol. Və mən bütün dünya Azərbaycan xanımlarını təbrik edirəm ürəkdən. Xanımlara nə lazımdır? Ən çox mənim zənnimcə, yəni bu mənim düşüncəmdir. Xanım hər şeyi görə bilər. Hər şeydən doya bilər, amma sevgidən doya bilməz. Bütün xanımlara bu həyatda bir tək
saf sevgi arzulayıram. O da bütün xanımlara nəsib olsun. Amin, xanım inşallah. O zaman həm gözəl olur, həm xoşbəxt olur. Bəli, bəli, çox təşəkkür edirik sevgi dolu sözlərlə. Şəbnəm Tovuzludan bu günümüzü açdıq. Yeti canlı xoş gördük sizi. Buyur Şəbnəm, əyləş əzizim, bir daha xoş gəldin. Axşamınız xeyir olsun, xoş gördük hər birinizi. Yeti canlı da. Ay, mən sənə gül gör, bax. Məni necə mənim başımı qatıblar? Mən sənə gül almışam. Gör deyirlər. Şəbnəm dedim görəsən studiyada nə baş verib? Deyirlərmi ki Şəbnəm xanım? Belə şey çox, olar. Çox təşəkkür edirəm əməzim. Çox minnətdaram. Nərdən də gözəlsən amma xanıma gül yaraşır da. Var o, mənim çox gözəlim. Çox təşəkkür edirəm. Əziyyət çəksə nə gözəl də düşünüb bugün studiyamızın dekoruna uyğun gül hazırladım mənə. Vay, düşüncəli qızlar belədir də. Çox təşəkkür edirəm bir daha. Və mən istəyirəm ki, bizi izləyən gözəl, dəyərli, əziz xanımlar, sizi ürəkdən təbrik edək. Bəzən həqiqətən də bir kəlməyə, bir xoş sözə ehtiyac duyur insan. Qadınlar bu mövzuda çox həssasdır və qadınlar yaradıcıdır. Zaten Allah Taala bir ruh, bir yaradılış qüvvəsi bəxş edib qadınlara, amma buna baxmayaraq da yaradıcıdır. Gözəl işlərin, gözəl layihələrin, gözəl uğurlu belə deyək də yeni-yeni işlər var ki, onların həm sənət xanımları, həm ailədə olan evdar xanımlar siz də yaradıcısınız. Çünki evdə oturub hansısa bir işi görmək, hansısa bir yeniliyi imza atmaq, adi bir yeməyi belə böyük sevgi ilə bişirmək elə bu özü yaradıcılıq deməkdir. Böyük bir ailənin nəvazişini, diqqətini çəkmək, qayğısını çəkmək. Bu özü belə yaradıcı olmaq deməkdir. Allah Taala bizə yaradılışdan bu qüvvəni bəxş edib. Hər zaman ruhunuz gözəl olsun. Həyatınız sevgi dolu olsun. Hər şeydən vacib isə sizə sağlıq arzulayırıq. Bütün xanımlarımız sağlam olsun. Sağlam xanımın sağlam da ailə təməli olar. Bütün qadınlarımızı 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbrik edirik. Afiq müəllim, xoş ovqat. Yenə bayram əhval ruhiyyəsindəyik. Gəlsin bir tuş. Çox təşəkkür edirəm və növbəti qonağım var. Bugün də anonslarımızda da xüsusilə xatırlatdıq ki, şeirli, sözlü, söhbətli, nəğməliyik. Yeti canlıda daha bir gözəl xanımlardan biri öz, belə deyək də, o şeir boğçasıyla, öz sandığıyla, bəzəhli, zəhli gəlib, nə gözəlsən, ilahi, gözüm qamaşdı, oradan da mənə bir yan... Gəlməmiş mən bir sözdür. Bir yan yanda baxır orada. Bugün mənə zəng eləyib, nə giyinəcəksən, xanımın adını çəkmirəm elə, nə giyinəcəksən, dedim ki, ay, mən kostüm şalvar istəyirəm giyinəm, göy rəngdə, həqiqətən də fikrim də o idi. Dedi, gəl parıltılı, şılşılal bir şeylər giyinək, öldüm gülməkdən, necə gözəl görsənirsən sən. İndi gəlib burada sən cavabını verəcək, narahat olma. Öldürəcək, sən nə giymirsən, mənə nə giyindirmirsən. Bax, görürsən, alladıb səni. Məncə bu cavab olmalıdır bugün. Canımdır o. Mən istəyirəm alqışlarla və Afiq müəllim, sizin repertuarla dəvət edək. Hal-hazırda studiyamıza çox dəyərli, çox əziz, sözü söz, kəlməsi kəlmə, şeiriyyatı bir başqa aləm və avı havası, bayram avı havalı Nazilə Səfərli gəlsin. Canım, hoş geldin. Sənə layiq olmağa çalışdım. Çox gözəlsən. Qadın kimi hər zaman ürəyin gülsün. Üzünün gülüşünü gizlədə bilərsən. Amma ürəyin gülsün. Xoşbəxtlik sükut sevir. Sakitcə gülsün. Əziz analar, əziz qadınlar, əziz körpələr. Sizləri təbrik edirəm. Ruhunuz azad olsun. Hər zaman başınızda böyük olsun. Hər zaman evinizdə bir kişi papağı olsun və hər zaman başınızı yastığa qoyanda can deyəniniz olsun. Təbrik edirəm sizləri.
təbrik edirəm. Kostüm məsələsini birazdan müzakirə edərik. Hal-hazırda ekran qarşısında bizə baxan və baxmayan bütün şəhid xanımlarına bayramınız mübarək deyirəm. Və qarşınızda baş əyirəm. Bütün şəhid anaları qarşınızda baş əyirəm. Sizə borçluyuq. Bəlkə də elə bir şeylər var ki, köksünüzü ötürürsünüz. Amma inanın ki, biz sizdən qidalanırıq, biz sizdən ruh alırıq. Var olun, yaşayın, hər zaman bizimlə olun. Nazilə xanımın repertuarından gözəl bir şeir istəyəcək. Melodiya təqdim etsin mi ansamblimiz Nazilə xanım? Kainat bərqərar olandan bəri taxtında əyləşən sultandır ana. O da yaradandır pərvərdigar tək. Kim deyir adicə insandır ana? İsməti bir nəsli göyə qaldırar. Sevdiyi ürəyi nurla doldurar. Hər cür yaramızı qaysaqlandırar. Ən mahir təbibdir, loğmandır ana. Sirli dünyamızın binası qadın. Aynalı göllərin sonası qadın. 12 imamın anası qadın. Ay buta, dünyadır, cahandır ana. Qəlbim elə kövrəlib, yadıma anam düşüb. Sanki körpələşmişəm, yadıma laylam düşüb. Arxada qalan illər artırır qiymətini. İndi yeni duymuşam anamın qüdrətini. Bəs anamdan yazmağa niyə çatmayır sözüm? Yəqin ona görədir. Ana olmuşam özüm. Ana olmuşam özüm. Sizə hədiyyəm olsun, əziz və şən dostlarım. Bu şeirim həsr olunub hörmətli qadınlara, özünə dəyər verən ismətli qadınlara, qadınlar həyat verən, qadınlar can verəndir. Ömür gün yoldaşına məhz ömür gün verəndir. Salmayın gözəlləri xəstə döşəklərinə, göz yaşı damlamasın körpə beşiklərinə. Bu dünyanın təməli, binasıdır qadınlar. Dumduruca göllərin sonasıdır qadınlar. Sevin, sevin xeyrə şərə yarayan qadınları. Sizi gecə və gündüz arayan qadınları. Qoruyun ey kişilər, qoruyun qadınları, qoruyun qadınları. Təşəkkür edirik Nazilə xanım, gözəl sinə dəftər şeiriyyatından bəhrələndik, çox təşəkkür edirik və bu kostüm məsələsi qalsın birazdana, çünki Şəbnəm Tovuz... Deyirəm, nə geyinəcəksən? O biri mikrofonumuza danışaq, Şəbnəmin yanında oturun, rahat söhbət elə görüm, sən niyə soruşursan ondan? Bilirsiniz niyə, indi neyiniyim, indi dedim yan-yana otururuq da, bəs efirə çıxırıq. Bab olaq, yaxşı görünək. Yəni bayramdır, bilirsiniz, adam çıxdığı efiri daşımalıdır. Sənin verilişin elə-belə veriliş deyil ki, sıradan əynimizə nə gəldi, qeynə krasovqa ilə çıxaq. Olmur da, səhər efiri də deyil, axşam və bayram efiri. Bunu insan özü dərk eləməli. Mənə dedi ki, mən göy kostüm geyinəcəm. Dedim, mənim də var göy kostümüm. Amma gəl bugün qırmızı geyinək. Mən Nazilə xanımın sözünə əsasən düz deyir əslində. Əlbəttə, axşam efirlərində biraz daha şıl-şılalı giyinmək lazımdır. Daha gözəl özəl bəzəmək lazımdır. Daha göstərişli olmalı. Mən yenə də mənim sevdim bu geyimi. Düz əvvəl kostüm şalvar idi fikrimdə. Düşündüm ki, onu giyin. Niyə bəs xəbər vermədim? Bəlkə mən də sənin ağlığına uyardım. Mən də göy kostümlə gələrdim. Burada minnətər olmalıydım mən. Üzürlü saysam. Xayınlığına minnətər. Heç vaq, heç vaq. Heç vaq, inan Allah. Bax, düz deyir, niyə xəbər vermədim? İnan Allah. Amma mən də bunu giyindim ki, çox rahatam. Çox da dedilər, gözəl qalır ona görə giyindim. Çox gözəl, həyə yaraşır. Sənə də yaraşır bu. Fərqli olduq, heyb yox.
gözəlsiz. Həqiqətən, bax, bayaq özünüzün söylədiyiniz kimi Şəbnəm, Nazilə xanım da çox gözəl vurğuladılar ki, xanımlarımız hər halı ilə gözəldir. Birazdan biz bu barədə daha ətraflı danışacağıq. Bu əziz dəyərli xanımlarımıza ən ucqar rayonumuzda belə hal-hazırda. Bax, televizor açıb qarşısında əyləşib, görüm efirlərimizdə nələr var, verilişlərimizdə nələr yaşanır. Bu bayram abu havasını bizdən alan xanımlarımıza belə gözəl xoş sözlərimizi ünvanlamaq istəyirik. Bu elə belə bayram xatirinə olan sözlər deyil təbii ki. Hər bir xanım gözəldir, ondakı gözəlliyi görüb üzə çıxaran və onun o gözəlliyinə dəyər verən insanlar olsun əhatəmizdə, yanımızda. Bu çox önəmlidir. Gözələ baxıb bu gözəlliyi də görmək lazımdır. Ən önəmlisi. Ona görə siz necə geyinsəz yenə də gözəl. İçimdən çünki bir ürək söz gözəl. Gəlir. İçimdən bir söz gəlir. Mənə çox zaman dildə də iltifat eləyirlər. Yazırlar da, gözəlsən. Əslində mən özüm dərk edirəm, mən gözəl deyiləm. Sadəcə sizə gözləriniz zəif görür demək istəmədiyimdən deyirəm, təşəkkür eləyirəm. Allah, sözləri gördün. Bu Nazilədir də, Nazilə'yə uyğun bir belə deyil, qarşılıq olmalıydı mütləq ki. Və birazdan studiyamızda möhtəşəm bir sürpriz olacaq və bu sürpriz hansı xanım üçün olacaq? Bax, onu biləcəksiniz, onu görəcəksiniz. Mən hədiyəmi axşam almışam, mən gözləmirəm. Şəbnəm, yoxsa Nazilə. Nazilə deyir ki, hədiyəmi axşam almışam. Birazdan biləcək ki, axşam hansı hədiyəni almışdı. Və bir sürpriz qonağımız da var. Bəylərin adından gələcək bizim gözəl xanımlarımızı təbrik etmək üçün gözünüz, qulağınız bizdə olsun. 7 canlı bugün bayram havalı və çox maraqlıdır. Görüşərik birazdan. Təşəkkür edirik, Afiq müəllim, bədi rəhbər, xoş ovqatlar ansambli xanımlarımıza xoş əhval ruhu ötürdük bir rəqs havası ilə və proqramımız davam edir. Birazdan, Nisə Qasımov, şahanə sevgi.
Gerek Afiq müəllimə mikrofon bağlayaq bundan sonra ki, mahnıları da təqdim etsin. Çox təşəkkür edirik. Və birazdan sürpriz olacaq studiyamızda. Bu Şəbnəmə olacaq, yoxsa Nazilə Səfərliyə, biləcəksiniz. Nazilə xanım dedi, hədiyəmi almışam, gözləmirəm, amma ola bilsin ki, gözləmədiyi yerdən hədiyə gəldi. Var mı elə bir adam ki, sürpriz edə bilər Nazilə xanım sizə? Mənə hər şey ola bilər. Hə, yəni, normaldır, hədiyə almaq da normaldır. Təbii ki, qadınlar bayramıdır, 8 mart. Oğlumun birindən almışam hədiyə, sonra da geri qatarmışam, küsmüşəm ondan. Niyə? Aldığım hədiyəni çəkdim, paylaşdım. Aha. Gəldi ki, videonu sil. Mən də videonu sildim, hədiyəsini də özünə qaytardım. Aha. Dedim ki, mən cəmahat... Gerdən, sondan tapdığı kişilərin hədiyələrini xalqın gözünə soxur. Mən, vallahi da yanından tutma oğlum, ərinin o birisi arvatdan olan oğlunun hədiyəsini xalqın gözünə soxur. Mən halalca balamın hədiyəsini ürəyi yekə-yekə, böyüyə-böyüyə paylaşa bilmirəmsə, sağ ol, mən bu hədiyəni istəmirəm. Deyir, sevinci özün üçün yaşa. Dedim, dağlarda yaşasaydım, özüm üçün yaşayardım. Dərzi də olsaydım, özüm üçün yaşayardım. Amma mən media insanıyam, mən də psikirəm, xalq paylaşır, mən boynumu pükürəm. Hə, bilirsiniz nə var, mən də sirdim. Nədir, mən çəkistadam və mən Nazilə Səfərliyəm, mənə hədiyə gəlməlidir də. Hər şeyimi böl... Hamısı mənim sözlərimdir, buna bax. Geri qaytardım, sən kimi, sən danışma, sən günahkarsan. Mən də deyirəm ki, haçan icazə verərsiniz hədiyələrinizi paylaşım, onda da paylaşarım. Nazilə Səfərli oğlunun hədiyəsini qaytardı. Hə, qaytardım, istəmirəm. Səbəb paylaşmaq. Sonra nə dedi, yenə razılaşmadınız, vermədi hədiyəni. Səhər durdum, gördüm, həyatda bu adam yuxudan duranda yatağını yığışdırmırdı. Yatağını da yığışdırıb gedib evdən. Mənə jest eləyir. Hədiyəni götürdü mü, yəni geri al? Mən hədiyə zat görmədim, səhər bilmirəm. Nə vardı, deyim, nə almışdı, nə də o telefon saatlar var, nə ondan. Saat almışdı mənə. Hə, indi yəqin apar proqram zat yığdırmağa ora, nə yığdırmağa bilmirəm. Heç nə görmədim. Götürüm mü? Götür, elə şey olar, uşaq ürəklə alıb sənə, nə olsun? Əsas dedin, bu boyu defirdən dedin, amiyazam, bildi ki, oğlunu alıb. Ben niyə qoymurlar paylaşım, niyə qoymurlar, bax, mən niyə qoymurlar? Eyb yox da, yəni bu bizim əslində o bir tərəfdən yaxşı tərəfdir, bir tərəfdən pis tərəfdir, mən başa düşürəm, yəni efir adamı, gündəm adamı olduğum üçün, amma bəzən övladlarımız, ailəmiz, doğmalarımız bunu qəbullanmır, deyirlər ki, hə, olmasın, görünməsin. Mən onların axı şəkilini paylaşmıram, özünü paylaşmıram. Bu hansı oğlun idi, evdə olan oğlun aldı. Bəs evli hələ nə alıb, nə almayıb? Evli olan oğlum mənə axşam zəng vurdu, dedi ki, ana, sonuncu bədən ölçülərini zəhmət olmasa bildir. Mən də dedim ki, el geyinirəm. Biraz dartılan olanda M də geyinirəm. Amma əsas L geyinirəm. Hələ gəlmir. İndi nə alıbsa bilmirəm. Gəlinlə oğuldan hələ xəbər yoxdur, hə? Gəlin elə qəşə sözlər dedi mənə. Ay Allah, ürəyim əridi. Allahın dostu. Elə qəşə, o qız mənim ömrümü yiyəcək. Elə qəşə sözlər deyir, adam əriyir, gedir. Yaxşı-yaxşı sözünü də deyir, o qız mənim ömrümü yiyəcək. Allah səni qorusun, ay Nazilə, keçdi Nazilə. Nə qədər sərt görünsə də bir o qədərdir Nazilənin çox gözəl ürəyi var. Bəzən sözləri adamı tutur. Mən Nazilənin, mən bunun başlaşdığımı ona heç kim açmıyor. Mən bunu çox istəyirəm. O mikrofondan səsin getmir, Şəbiş. Bir mən sponsor təqdim edim, ondan sonra sizin o macəranı danışmaq istəyirəm mən. Bugün günümüzü sizə ayırmışıq. Yox, hamısını danışacaqsansa danışacaqsan, yoxsa yox. Mən istəyirəm sponsor təqdimatı edim, çünki Kontakton bizim baş sponsorumuz yenə də qadınları sevindirmək istəyir. Deyir ki, qadınlar istəyən təkliflərlə dolu kampaniyamız var. Martın 3-dən başladı bu kampaniyamız. 12-sinə qədər davam edəcək. Yəni, xanımlara hələ də hədiyə ala bilməmişsinizsə, 12-sinə qədər Kontakton mağazalarına istədiyiniz əldə edə bilərsiniz. Çünki nağd alışda 50% edək endirim sizi gözləyir. Smartfonlar 12 ay, televizor, məşət texnikası, ev tekstili 18 ay, mebelləri 24 ay faizsiz və komissiyasız Kontakton mağazalarındadır. Və istədiyin hədiyə ilə xanımını sevindir, ətraflı məlumat ulduz 6060 qısa nömrəsindən kontakt.az saytından əldə edə bilərsiniz. Təşəkkür edirik baş sponsorumuz Kontakton mağazalar şəbəkəsinə. Növbəti xüsusi sponsorumuz Prüsens maya sabunlarıdır. Prüsens maya sabunları möhtəşəm, fərqli q
qoxularıyla yanaşı, xüsusi provitamin B5 tərkibi ilə fərqlənir və tərkibində dəriyə zərər olan heç bir qatqı maddəsi yoxdur və rahatlıqla əllərinizi prüsenslə yuya bilərsiniz. Çünki antibakterial növü ilə viruslardan, mikroblardan azad edir bizi, həmçinin əllərimizə saf toxunuş bəxş edir. Təşəkkür edirik prüsens maya sabunlarına, saf toxunuş hiss etdirən prüsensə və Çiko günə baxan tumları, çərəzləri sponsorumuza təşəkkür edirik. Ləzzətli ad və dad Çikodadır. Sarı qablaşdırmalı qara ildırımın dadına hər kəs mütləq baxmalıdır. Çünki bu tum seçilmişdir, fərqlidir, digərlərindən çox fərqlənir. Dənələrinin iri, dadlı, ləzzətli olması ilə hər yerdən sarı qablaşdırmalı qara ildırımı əldə edə bilərsiniz. Mağazalar, böyük marketlər, evinizə yaxın olan balaca butik mağazalar, yaxınlaşın, soruşun. Sarı qablaşdırmalı qara ildırımın dadına mütləq baxın ki, siz də ləzzətin nə olduğunu biləsiniz. Təşəkkür edirik sponsorlarımıza və Şəbnəm, yoxsa Nazilə, hədiyə kimin üçün olacaq, bunu biləcəksiniz. Mən istəyirəm bir Afiq müəllim, oradan həyəcanlı bir ürək döyüntüləri. Danışmışsan Əli? Ay Şəbnəm, bu sən oxşamır Əli. Oxşamır Əli. Papasına oxşuyur. Allah saxlasın. Maşallah, maşallah. Əli, sən anaya... İşləyir mi mikrofonumuz? Eşidilir, bəli, bəli. Sən anaya gül mü gətirdin? Sənə qurban olun. Bu Əli ilə bizim sürprizimiz idi. Xanımları təbrik edirəm. Xanımları təbrik edirəm. Desin bala, baxçada necə deyirsən? Çox utancaqdı, danışmıyor. Atasının tərbiyəsi olsa bu buket tək gəlməyəcək, cüt gələcəkdi. O səninlə oynamasa da, o tək gətiribdir. Mən tanıyıram, mən həcini tanıyıram. Mikrofonu dəyişi, öbürü mikrofona danış. O da deyir, qoymadım biz sənə belə sinə mikrofonu bağlayaq. Sənə Gülçiçək qurbandı. Sənə qurbandı sədəcə üzürlü səbəkə də düşünülmür, amma həqiqətən sənin xətirin əzizdir. Əli, səndəki xanımları təbrik edirəm. Baxçada necə deyirsən? Xanımları təbrik edirəm. De, möhkəm de. Nasıl? Ax xət olan mikrofonu. Utanır. O biri mikrofonu. Yaşma çilə ananı. Hə, de bakalım. Oy. Əli, heç tanışmayacaqsan, ay Əli. Müsailə xanımı da öp, öp, öp. Oy, nə gözəl bayram hədiyəsidir bu. Oy, oy, oy. Çox təşəkkür edirik. Elə bir bu uşaq neçə gündür səni görmür. Mən inanırsan, Allah bütün balaları qorusun. Çox bağlıdır sənə, maşallah. Bilirsən, Allah bütün evlatları qorusun. Ana elə bir şeydir, nə bilim, bir saat də görməyəndə. Mən elə bir səhər saat 11-dən əlini görmürəm. Bayaq bir tədbirdə olduq, dostumuz Zemfiranın məkanında olduq. Bəli, biz Zemanı təbrik eləyək elə buradan da yeni məkan açılışı ilə. Zemfiranın salonu açıldı. Allah ruzusunu versin, mən neçə saatdə əlini görmürəm. Bir də ki, həqiqətən, bu da mənə çox bağlıdır, mən də əliyə çox bağlıyam. Allah qorusun, maşallah. Sən ananı çox mu sevirsən? Bəs sən bizim verilişə baxmışdın, əli yadında oynamışdın, rəqs etmişdin, mən də səni buradan göstərmişdim. Yadındadır o. Sən baxıb oynayırdın burada. Onda qəşəngə oynayırdın, danışırdın. İndi niyə danışmışsan bizdə? Böyüdükcə utanır. Hə, Allah saxlasın, ən əsası odur ki... Sağlam, savadlı, özünə, ailənə layiqli bir övlat böyüdəsən. Əli çox sağ olsun, anaya gül gətirdi, sağ ol.
Şəbnəm, buyur, növbəti ifanı eşidək. Zamanımız getməsin, elə Əli buradayken biz dinləyək səni. Buyur, analı balalı səhnə. Gel ruhuma dokun ey yar, ben senin için yaranmışam. Ne zamandır haberin yok, ben sana sevdalanmışam. Gel ruhuma dokun ey yar, ben sana sevdalanmışam. Ay aman, ne zamandır haberin. Yüreğimde
içimde bir hasret var. Gece boyu seni arar, gözlerimde aşk pıçıldar. Ben sana sevdalanmışam. Eşkimde sen, ruhumda sen. Sen ruhumda sen, özlediğim baharım sen, gerçeğimde yuhumda sen, ben sana sevdalanmışam. Ruhuma tohum eğer, ben sana sevdalanmışam. Ne zamandır haberin yok, ben sana sevdalanmışam. Gel ruhuma tohum eğer, ben sana sevdalanmışam. Ay aman, ne zamandır haberin yok, ben sana sevdalanmışam. Yüreğimde bir hasret var, gece boyu seni arar, gözlerimde aşk pıçıldar. Ben sana sevdalanmışam. Eşkimde sen, ruhumda sen, gözlediğim baharım sen, gerçeğimde yuhumda sen, ben sana sevdalanmışam. Sen ruhumda sen, özlediğim baharım sen, gerçeğimde yuhumda sen, ben sana sevdalanmışam. Maşallah maşallah, gözler reks edirdiniz. Bu bak, hanımlar her mahnıya oynayan hanımlar değil. Ha, her havaya reks edilen hanım değil. Ben gördüm ki, bak, her zaman onu istiyordum ki, aziz hanımlar, aziz analar, aziz bacılar, her zaman böyle keyfiniz, ehvalınız yüksek olsun. Amin inşallah. Siz kişiler keyfinize soğan doğramayın. Her şey yaxşı olacak. Biz hiç vaxt soğan doğramırız. 100% eləmir Nazilə. Ona görə bax sözü də deyə bilmədim Murad. Murad Sadıq qonağımızdı. Xoş gəldin Murad, səfa gətirdin. Təşəkkür Vüsal əzizim. Bu arada Muradın anasını da təbrik etmək istəyirik bayramını. Allah can sağlığı versin. Və Murad neçə vaxt hazırlayır ki proqramımıza gəlsin? Dedi ki, qoy 8 martda özəl hədiyə olsun. Çünki yeni mahnılar var idi. Dedi ki, mən istəyirəm xanımları təbrik edim. Keyfin halın necədir Murad? Özünü necə hiss edirsən? Əyla, əyla, gözəl. Mən əzizim Vüsalə, bu verilişə gəlməyə bilməzdim. Xüsusən də bugündəki, çünki bugün xanımların bayramıdır, əziz bayramımızdır. Mən bir daha Beynəlxalq Qadınlar Günü münasibətilə bütün xanımları, anaları, bacıları, öz anamı buradan təbrik edirəm və şəhid analarını təbrik edirəm. Allah sizləri qorusun, Allah sizə möhkəm can sağlığı versin və xanımlara, analara, bacım sözüm odur ki,
Her zaman üzümüz gülsün, her zaman sevinəsiniz. Amin, inşallah. Mənə qaldıqda təbii ki, mən yeni mahnılar üzərində işləyirəm. Mahnının da adı yeri gəlmişkən deyim ki, gəl ruhumadır. Musiqisi Aynur Adır qızı, sözləri. Ay, nə gözəl, Aynur xanımı Leyla buradan salamlayım. Aynur xanımı buradan salamlayıram, təbrik edirəm. Və çox xoş oldu ki, xanımlar, siz belə oynadınız, rəqslədiniz ki, gözəl abu hava yaratdınız, daha da. Biz kişilərə mahnı gözəl idi. Mənə mahnı özəldi. Çox gözəl idi. Oynamamaq olmazdı. Təşəkkür edirəm. Minnətdaram. Mütləq lazım idi. Çox gözəl əhval ruhiyyəyə görə təşəkkür edirik Murada. Bu arada mən sponsor təqdimatı edəcəm. Ondan sonra Nazilə ilə Şəbnəm uzaq səfərlərin birində nələr yaşadılar? Onu mənə danışmışsınız. Ucundan qulağından tamaşaçılara danışacaqsınız. Danışmasanız özüm danışacağam. Şəbnəm nə deyirsən? Danışaq. Mən danışacağım söz. Hamısını danışacağım. Şəbnəmdən olsa mən bilirəm ki, icazə verməyəcək. Yox, yox, hamısını danışacağım. Başım mən nə oyun açıb hamısını. Qantakton bizim baş sponsorumuz. Yenə də qadınlar istəyən təkliflərlə dolu kampaniya təqdim edirik deyir. Və bu kampaniya martın 3-dən başladı. 12-sinə dək davam edəcək. Xüsusilə vurğulamaq istəyirəm ki, bu bayram günündə vaxtı olmayan, çatdırmadım, işim çox oldu, alacağını bilmədim, düşünmədim deyən bəylər kontakto mağazalarına gedin. Çünki 12 mart tarixində dək davam edir, nağd alışda 50% edək indirimlər, hissəli alışda ilkin ödənişsiz fürsətlər sizi gözləyir. Smartfonlar 12 ay, televizor məşət texnikası, ev tekstili 18 ay, mebellər isə 24 ay faizsiz və komissiyasızdır. Təşəkkür edirik baş sponsorumuz hər zaman sevindirən kontakto mağazalar şəbəkəsinə, Ulduz 6060 qısa nömrəsi kontakt.az saytı hər zamanki kimi yenə də ixtiyarınızdadır. Növbəti xüsusi sponsorumuz Prüsens maya sabunlarıdır. Antibakterial çeşidi ilə mikrobları, bakteriyaları aradan qaldıran Prüsens həmçinin saf toxunuşlu provitamin B1 texnologiyası ilə hazırlanır və çox gözəl ətri var ki, bu ətirlə gün içində siz sanki özünüzü ətirləmişsiniz, elə hiss edirsiniz, çünki bu ətir çox qalıcıdır. Eyni zamanda isə böyükdən kiçiyə hər kəs Prüsenslə əllərini rahatlıqla yuya bilər, kimyəvi qatqısız saf toxunuş Prüsensə təşəkkürlər. Növbəti sponsorumuz Nur Çörəkdir. Allah Taala evimizi, elimizi, obamızı çörəkli etsin. Hər zaman halal ruzumuzdan, çörəyimizdən alıb süfrəmizə gətirək və ən əsası bu çörəyi Nur Çörəkdən olmasını məsləhət görürük. Çünki Nur Çörək aparat texnologiyası ilə hazırlanır. Aparat texnologiyası nənələrimizin bini qədimdən hazırladığı üsuldur. Səhərə yaxın dururdular çörəyə bişirmək üçün, onun yar arasını acıtmaya qoyurdular və tez-tez baxırdılar ki, o acıtma prosesi gözəl olsun. Bax, o xəmir şişirdi, daşırdı, ləyəndən tökülürdü. Acıtma prosesi odur ki, turşular acıtma prosesində təbii halda yaranır. Kimyəvi qatqısız, rahatlıqla bunu deyə bilirəm ki, kimyəvi qatqı olmadan son zamanlarda insanların ağlını çaşdıran bəzi kimyəvi qatqılarla bağlı paylaşımlar, sosial şəbəkələrdə yayılan xəbərlər rahatlıqla, əminliklə Nur çörəyi dada bilərsiniz, çünki belə kimyəvi qatqılarının heç biri yoxdur bizim Nur çörəyində və ən əsası çörəyin daha dadlı qalması, yumşaq olması üçün 4 saat 20 dəqiqə mütəxəssislər çörəyin hazırlanmasına vaxt sərf edirlər. Təşəkkür edirik Nur çörək kollektivinə. Yenə də minnətdarıq ki, bu ləzzətli, dadlı çörəyimizi təqdim etdilər. Hər zaman olduğu kimi İdə Parfum da bizim gözəl xanımlarımıza, həmçinin Murad da bugün bizdə qonaq olduğuna görə Murada da ətirlərini hədiyyə etdi. Təşəkkür edirik İdə Parfum. Ləzzət hər zaman bizimlə ağız dadımız ləzzətə uyğundur. Ləzzət al, həm pulunu ləzzətli məhsula xərclə, həm də ye ləzzət al deyirik. İradə xanım, təşəkkür edirik. İradə xanım rəhbərliyi ilə böyük kollektiv. Maşallah, İşinin maşallah. Öhdəsindən gəlir hər zaman. Müştərilərik İradə xanımın ikimizdə. İradə xanım doğrudan da çox gözəl, hörmətcil, çox mehriban bir xanımdır və orada bizim bir dostumuz var. Qaqaşın adı yola salırlar. Qaqaşın adı nə idi? Dostumuzun adı nə idi Üsalə? İsmail. İsmail. Bax, İsmail o qədər çox istəyirəm. İsi səni çox istəyirəm. İsi dünəndən bizim evimizə nələr göndərib nələr. Bəli, bayram ərəfəsidir. Təsir gəlməyib. Sən yemirsən belə yağlı danışırsan. Mən yemədiyim şey nətər danışım? Mən bilirəm. İsi o parfümdən bir Nazilə xanıma təşkil elə. İsi göndər sabah. Göndər. Və mən davam eləyəm, baxma, yeyərsən, yavaş-yavaş, xımır-xımır. Onda sən oğlan deyilə bir radmə böyük deyilə paltarı. 10 dənə xəngəli gecə saat 2-də yeyən adam deyir, güya yemir. Doğrudan maraqlıdır, mənə maraqlı oldu. Və biz davam edirik. Mən istəyirəm ki,
bir təşəkkür edək. Bu təşəkkür bugün bizim studiyamızda 8 Mart Beynəlxalq Qadınlar Gününə özəl gözəlliyi yaradan çox dəyərli bir şirkətə. Alienetto butika olacaq. Studiyanın bu cür gözəl bəzənməsi dekor üçün Alienetto Instagram səhifəsinə xüsusən Aysel xanıma və Gülmər xanıma təşəkkür edirik. Hər ikinizə minnətdarıq gözəl xanımlarımız. Zövqünüzə görə bu gözəlliyi bizim üçün təşkil etdiyinizə görə. Yeri gəlmişkən qeyd edək ki, bu ünvanda siz Belçika şokoladlarının və müxtəlif şirniyyatlarının da dadına baxa bilərsiniz. Ünvan Azadlıq Prospekti 140. Əlaqə nömrələrini xatırladacağım. 050-535-0999 077-535-0999 Mənim üçün bir şokolad göndəriblər. Hətta mənim adıma uyğun da hazırlayıblar. Burada risalə yazılıb. Bax belə göstərək. Siz belə şokoladları hazırlada bilərsiniz özünüz üçün, görürsünüz, yaxınlarınız üçün, doğmalarınız üçün, övladlarınız üçün, ad günlərdə, özəl günlərdə minnətdaram Alienetto şirkətinə. Çox təşəkkür edirik sizə və mən istəyirəm ki, bir təşəkkürüm də olsun. Nəyi bölüşə bilmirsiniz siz? Sizdən heç gözüm su içmir. Bir təşəkkür də edim Kaftan Bütün Gözəllik Məkanına. Mənim çox sevimli, çox dəyərli belə deyək də, gözəllik məkanım. Həqiqətən də nəinki gözəllik xanımlar üçün bütün xidmətlər 5+5 kaftan. Hər zaman səviyyəli, elit, hər zaman gözəl işlərlə ortada olan kaftan kollektivi, rəhbərliyi Elza xanım başda olmaqla, bütün heyəti, orada çalışan bütün heyəti, bütün xanımları təbrik eləyirəm. Və mənim də hər zaman qulluğumda dururlar. Bugün də gözəl əhval ruhiyyada olmağım onlardan irəli gəlir ki, səhərimi orada açmışam. Və Gülsümə, saçlarıma görə təşəkkür edirəm. Mənim dəyərli Gülsüm. Mənim vizajım da arzuma aiddir. Mənim əzizim əlləri, qızıl qızlarım. Sevirəm sizi, öpürəm sizi. Çox təşəkkür edirəm. Sizin də bayramınız mübarək olsun. Zatən səhər bərabər bayramı qəşəng orada qeyd elədik. Minnətdarıq. Və Nicat, bizim nə qədər vaxtımız qalır? Hə, biz istəyirik ki, Nazilə xanımdan gözəl bir şiir dinləyək. Nazı, gəl ürəyim, gəl. Burada istəyirsən, orada istəyirsən. Yerindən deyəcəksən. Buyur, zəhmət olmasın. Aha. Göy bağlı və qırmızı kantlı. Bax, bu mikrofonlarımız canlı ifalar üçündür. Buyurun. Yuxuda aldığın nəfəsin sayı mənim gözlərimin yuxusuz payı. Bir ömür uyusam demərəm ayıl, şirin yuxularda sevmişəm səni. Canımın içində gizli yerim var, məndə əmanətin bəlkə sirrim var. Boynundan yayılan bir ətirim var, dəli qoxularda sevmişəm səni. Bir otaq ayırıb gecədən bizi, yerisəm yoluna düşərmi izim? Gündüzlər haraylım, gecə səssizim. Sanki nağıllarda sevmişəm səni. Utanmaq həyadır, danışmaq əzab. Səssizcə odlanıb alışmaq əzab. Gecikmiş kərvana qovuşmaq əzab, soyuq ruzigarda sevmişəm səni. Çəkilər bağçadan bülbülün səsi, payızdan yığılar qış azuqəsi, oyansa torpağın barı bəhrəsi, oyansa torpağın barı bəhrəsi, bil ki, toxumlarda sevmişəm səni. Bil ki, yuxularda sevmişəm səni. O qədər ayrılıq həsrət görüb ki, o qədər ayrılıq həsrət görüb ki, kövrək öyrənibdir dili könlümü. Dindirmə, ağladar, yandırar səni.
ağladar səni. Dərdi çox alıbdır dəli könlümün. Qəm yandırar ürəyimin külünü balam. Qəm yandırar ürəyimin külünü balam. Dəm yandırar ürəyimin külündən yanan mənəm. Eşqəlindən dəli olan ləli cahan mənəm. Kövrəy öyrənimdi dili könlümü, dili könlümü. Səni niyə düşünürəm? Sən mənim doğman deyilsən. Çoxdan tanıdığımdan. Səni niyə düşünürəm, yerləşmisən ağlımda? Səni niyə düşünürəm? Uşaq deyilsən, uşaq deyilsən qoruyam. Subay deyilsən yarıyam. Mən ki hamıdan ayrıyam. Səni niyə düşünürəm? Kimimsən ki? Nəyimsən ki? Səndə qalıb nəyim sanki? Dostum sanki? Sanki səni niyə düşünürəm? Əliyib süzür ürəyi, əlində əzir ürəyi. Düşünmək, düşünmək üzür ürəyi. Özümü düşünmürəmsə, səni niyə düşünürəm? Səni niyə düşünürəm? Mən səni sevəndən zalım. Gecə gündüz qəmdəydim. Bu dünyadan xəbərsiz idim. Başqa bir aləmdəydim. Başqa bir aləmdəydim. Eşqinlə eşq nədir bildim. Eşqinlə hər gün ay zalım yanan mən idim. Mən onda mən deyildim, mən onda mən deyildim. Bütövlüyümdə, bütöv ürəyimdə inan ki, sən idim, sən idim. Bütövlüyümdə, sən idim. Çox, çox təşəkkür edirik iki xanımın bu şeirli musiqili çox gözəl bir sintezə hazırlanmadan, belə yerində improvizə çox gözəl aldıq. Hazırlanmadan olur, amma xanımlara. Nazilə xanımda elə bir şeirlər var ki, həqiqətən mən Nazilə xanımdan çox istədiyimdən həm zarafatlaşıram, həm ərkiyana ona nəyisə deyirəm. Yəni, mən ona bir söz deyəndə ürəklə deyirəm. Çünki bilirəm ki, o da mənə çox istəyir. Mən ona ərkiyana nəyisə deyirəm. Amma bir o qədər də böyük hörmətim var. Bir o qədər də onu dinləyirəm və onun sözlərindən çox istifadə edirəm. Elə olur ki, mənə çox, məsəl üçün, şeirlər atır. Onun bir-iki şeirləri var ki, çox bəyənirəm. Mahnılar da atıb mən inşallah hazırlayacağım. Amma yəni, Nazilə xanımla çox istəməyimin iki səbəbi var. Həmi ondan bir şıltaq həyatı çox sevirəm. Çox, məsəl üçün, zarafatlaşırıq. Həm də ona bir böyük kimi hər zaman hörmətim var. Həqiqətən, böyük hörmətim var. Nazım bir başqa aləmdir. Bu arada da dediniz, xahiş elədiniz ki, o baş verənləri yolda yaşadıqlarınızı deməyim. Orada elə bir şey yoxdur, soruşa bilərsən. Amma bir ikisi deməsin. Səbnəm orada işarələr ki, demə. Bir ikisi var ki, onu demə. O deməklə deyil ki, mən bilirəm də. Ucundan qulağından deyil. Nazım, ne inir bu uzaq yola gedəndə? Demək, toydur, toyun da içində xınadır.
Bu da Gürcistan üçün xınat oyun axırında olmalıdır. Biz de indi Bakı sayaq bir şey eləmək istəyirik. Mən saat 9-da gəlməliyəm. Bu da mənə deyir ki, mən oradayam da mənə görə tez gəl. Aha. Buna görə saat mi ölçəcəm? Getmişəm tez ki, bunu gözəl gözəl təqdim eləyim Şəbnəmi. Bunu da deyirəm, etiketdən çıxmayayım. Yəni, dost yana ərkəliyib deyirəm. Hə, orada məclis başladı, nə başladı? Biz xına yaxdıya başlayanda, mən deyərdim ki, hələ bugünə qədər Gürcistanda o şah-şahada xına olmamışdı. Təsəvvür edin ki, bir 6-7 sıra qadınlar çevrəmizdəydi. Ondan da yuxarı, o futbol meydançalarında belə olur ya, belə tam aşağı. Stadionlarda, kişilər, stadion. Kişilər, oradan yuxarı kişilər və bir qəribə hadisə nə idi? Bizim hər ikimizin birinci dəfə işə başladığımız yer vardı 2004-cü ildə. Bəli. Şəbnəm mahnı oxuyurdu. Günü 10 manata da, hə? Günü 10 manata işləyirdik ikimiz də. Mən də niyə orada işləyirdim? Yeni başladığımız ərəfələrdə. O insanlarla təmasda əllərim əsirdi. O həyəcanı özümdə boğmaq üçün mənim staja ehtiyacım vardı. Aha, təbii. Və ağacların arxasında şeirdi. Ağacların arxasında deyirdim ki, birinin göz təmasına tuş gəlsəm əsəcək yenə əllərim. Və orada həmin o toyda məhz o restoranın sahibi vardı. Bahəddin müəllim, Bakıxanovdan. Və mən orada etiraf eləyəndə bu hadisəni, Şəbnəm dedi ki, məyərsə, hələ o insanı indi üzbəyüz görür. İlk dəfə görürəm o məkanın sahibini. İnsanın restoranında çörək yemişik, çörək qazanmışıq. Amma bizə həməşə nəmər göndərib, mahnılar istəyib. Amma o qədər gözəl insan idi ki, Bahəddin müəllim. Mən onu ilk dəfə idi. Keçən dəfə o toyda gördüm. Yəni, Allah elə insanlara can sağlığı bəli, versin. Təsəvvür edin. Toyumuzdakı maşallah, xına, nazilə ilə xına aparmaq visalə. Bir qəşəkdir. Çox əlaydı. Sadəcə orada bir yer vardı. Dedim ki, deta, əzizim işin nədir? Hə? Qızıldan dişin nədir? Sənin öz həcin var. Bizlə işin nədir dedim. Sonra dedim ki... Şəbnəmi yaralı yerinə yenə toğumluza. Heç nə. Pul nə qədər gəlsə? Ha, bu sözə. Nəmər nə qədər gəlsə? Nə bilim, nə bilim valla. Səndə 100 dolar, mən deyim 200. Səndə 300, mən deyim 400. Səndə 1000 dolar, mən deyim 2000. Yox, bu da azdır, 3000. Bir əldən pul yağır, qardaş, bu insanlar nə istəyirlərmiş bizdən? Möcüzə bir şey, yəni möcüzə, inana bilmirəm. Demə, qız nəzər eləyəcəklər. Özəl xınaki, xınadan sonra da bacı. Buna X6 veriblər, sürdü. Bu nə tər maşın sürsə, mən o maşına minməyəcəm dahi. Sən Allah min. Getdi, gecənin üçündə 20 dənə Gürcü xəngəli gəldi. Saat 2-də mənim sehirli gücümü yoxlayır. Ki görün, mən Gürcistanda özümü necə aparacam. Deyir, mən xəngəl istəyirəm saat 2-də. 20 xəngəl sifariş verir. Mən də zəhəm, bu yox, bunun o mərifət nə gəzir mənə gecə saat 2-də? 20 xəngəl. Mən zəhəm vururam. Elə bil üzünə gülə-gülə sən yub sərir Ayşəmdən. Mən zəhəm vururam, deyirəm ki, bizə 20 xəngəl, 20 xəngəldir, ayıb deyir, taksi pulu ilə onun 40 xəngəldir. Nəysə, saat 3-də xəngəl gəldi. Kim yedi? Bacı, bunu yeyir, başlarını qoyur mənim qabıma. Bunu yeyir, başlarını qoyur mənim qabıma xəngəlin. Hamısını özü yedi. 6 xəngəl yemişəm, 20 xəngəl boynumda qaldı. Hələ bir qarqış deyir. 5-i mən yedim, 15-in nazilə. Allah sizə can sağlığı versin. Həmişə mehriban olun. Həmişə gözəl yerlərdə, gözəl məclislərdə görüşün. Və bax, belə özəl günlərdə, özəl verilişlərdə. Mən sonunda bir salam göndərəcəm 5 yaşlı Rəsula. Rəsul məni efirdən izləyir və çox sevir. Deyir ki, mən Vüsalə xanımla evlənəcəm. Bugün Rəsul zəng eləyiblər, mənə veriblər telefonu ki, Rəsul səndən danışmaq istəyir, mənim çox sevimli rəfiqəm doktor Gülnar xanım. Rəsul mənlə danışıb deyir, yox, mənə aldadırsınız, bu Vüsalə deyil. Dedim, Rəsul, mən efirdən sənə salam göndərəcəm, 5 yaşı var. Mən çox sevdiyi üçün olaraq uşaqlarda deyirlər, mən o qızı sevirəm. Onu alacağım böyüyəndə, ya mən o oğlana ərə gedəcəm falan. Rəsul, mən çox şad oldum ki, mən bugün ilk bayramımı sən təbrik etdin, əzizim. Öpürəm səni, mənim gözəl balam, Allah saxlasın səni. Əziz xanımlar, bayramınız mübarək olsun, sizi sevirik. Dünya, gözəllik, sağlıq, salamatlıq, hər şey sizin olsun inşallah. Görüşərik sabah, qismət olarsın.